Abşeron rayonunda yerleşen ət kombinatlarından birinden uğurluq edilib. Naməlum şəxslər müxtəlif vaxtlarda müəssisəyə məxsus ambarlardan 80 tondan artıq ət məhsulunu uğurlayaraq şirkətə külli miqdarda ziyan vurublar. Məlumat daxil olan kimi hadisəni törədən şəxslərin axtarışlarına başlanılıb. Daxili İşlər Nazirliyi, Baş Cinayət Axtarışı İdarəsi və Abşeron rayon polis idarəsinin əməkdaşlarının birgə həyata keçirdikləri əməliyyat nəticəsində həmin uğurluqları törədən Məhəmməd Yaşarlı, həmçinin onun başçılıq etdiyi dəstənin üzvləri Hacı Məmmədov, Nicat Ələsgərov, Seyran Sarıyev, Sərxan Süleymanzadə, Orxan İbrahimov və Cəlal Babayev saxlanılıblar. Araşdırma zamanı Məhəmməd Yaşarlının bir müddət əvvəl həmin müəssisədə ambardar işlədiyi və uğurluq etdiyi üçün oradan uzaqlaşdırıldığı məlum olub. Ambardar köməkçi vəzifəsində işləyirdim. Həmin işlədiyim vaxt ərzində 2 dəfə müxtəlif vaxtlarda ambardan ət uğurladım, apardım, satdım. Hərəsində 6-7 ton olmaq şərtiylə. Bununla mühafizəçilərin və orada işləyən adamların köməyi ilə. Məhəmməd Yaşarlı işdən çıxarılandan sonra orada çalışan tanışları Nicat Ələsgərov, Seyran Sarıyev, Cəlal Babayev və Hacı Məmmədovun köməkliyi ilə yenidən ət kombinatından uğurluq edilməsini təşkil edib. Bu qanunsuz əməldə Məhəmməd Yaşarlıya kömək edən, adı sadalanan şəxslər uğurluq ət satılandan sonra əldə edilən puldan öz paylarını alıblar. Orada işdən çıxandan sonra da 6-7 dəfə də yenə əlaqəm var idi mühafizə ilə və oradakı işçilərlə əlaqəm olduğuna görə də apardım, müxtəlif vaxtlarda apardım, satdım əti. Təxmini hamısı bir yerdə 70 ton, 80 ton belə ət olardı. Məbləğə təxmini oradan götürdüyüm 30-40 min manat pul idi özümə qalan. Digər məbləğlərdə mühafizəçilər var idi, şofer var idi, işçilər var idi, onlara payladım hərəsinə. Məhmədov sonra məni çağırırdı, gedirdim, yük yığırdı, əti yığırdı, aparırdı. 200 manat, 250 manat, 300 manat pul verdi. Ən axırıncı reysi də aynı 600 manat mənə pul verdi. Ələsgərov Nizad Azəroğlu ət uğurlanan yerdə mühafizəsi işləyirdi. Orada Məhəmməd mal çıxardarkən hər səfərində 50 manat, 100 manat, 150 manat dəyişən məbləğlərdə hörmət edirdi. Orxanı klient kimi cəlaşdırmışam onların özlərinə. Onlar özləri danışıb və razılaşıb Məhəmməd də aparıb əti verib. Onun qarşılığında da mən 400 manat pul almışam. Məhəmməd Yaşarlı kombinatdan uğurladığı ət məhsullarını isə tanışları Sərxan Süleymanzadə və Orxan İbrahimovun köməkliyi ilə satıb. Mənə satıb, mən almışam, mən də satmışam əmniyyəti, aldığım əti. 40-50 ton arası Yaşarlı Məhəmməddən ət almışam. Baş Cinayət Axtarışı İdarəsi, Abşeron Rayon Polis İdarəsi və Saray Polis Bölməsinin əməkdaşlarının həyata keçirdikləri digər bir əməliyyat nəticəsində isə ofislərdən birindən içərisində 10 min manat, bir ədəd müvafiq sənədləri olan Winchester markalı ox tüfəngi olan seyfi uğurlayan şəxslər saxlanılıblar. Əməliyyat zamanı hadisəni törətməkdə şübhəli bilinən Abşeron rayon sakinləri, əvvələr məhkum olunmuş Ceyhun Əhmədov və Abbas Qulu Namazov saxlanılıblar. Ataşla gül paniklə girmişik, orada seyf olub, bir ədəd tüfəng olub, seyflə tüfəngi aparmışıq, Mehtabadda kəsmişik, 7200 manat pul çıxıb, 3600 o götürüb, 3600 mən götürmüşəm, bir ədəd tüfəng olub. Qeyd edək ki, saxlanılan şəxslər seyfi Mehtabad qəsəbəsində sındıraraq pulu aralarında bölüblər. Uğurlanan ov silahı isə Ceyhun Əhmədovun yaşadığı evdən aşkar edilərək götürülüb. Qeyd edilən faktlarla bağlı Abşeron rayon polis idarəsində cinayət işləri başlanılıb, istintaq tədbirləri davam etdirilir.